Hər birinizi salamlayıram. Hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə sadə biskvit tortu hazırlayacağıq. Keçək hazırlanışına. İlk öncə 5 ədəd yumurtanın ağını sarısından tamamilə ayırdım. Yumurtanın ağını ağarana qədər, bezə halına, tam bezə halına gələnə qədər yaxşıca qarışdırdım. Daha sonra qeyd etdim ki, yumurtanın çalışın sarı hissədən ağ hissəyə keçid olmasın. O zaman sizdə bu yaxşı alınmayacaq. Adından yumurtanın sarısını yavaş-yavaş videoda da gördüyünüz kimi əlavə edib qarışdırıram. Daha sonra bir stəkan şəkər tozunu, 200 qramlıq stəkanla bir stəkan şəkər tozunu mən yumurtaya əlavə edərək şəkər tozunu ilə yumurtanı tamamilə bir-birinə qarışdırıram tamamilə şəkər tozunu əridirəm və mikseri söndürürəm. Artıq spatula vasitəsilə unu, bir stəkan unu yavaş-yavaş, ə, ə, ə qarışma yedirirəm. Qeyd etdim ki, bu vacib mərhələdir. Yəni unu yuxarıdan aşağıya doğru, ə, gördüyünüz kimi mən qarışdırıram. Ə, bu zaman biskvit daha hündür alınır. Mikser vasitəsilə çırpdığımız zaman bu qədər də ə, yaxşı nəticə verir mir. Onu qarışdırdıqdan sonra mən vanilli bir ədəd vanil və bir ədəd qabartma tozunu qarışıma əlavə edirəm və yenidən yavaş-yavaş yuxarıdan aşağıya doğru qarışdırıram. Yenə qeyd edirəm, çalışın bu mərhələni bir az ehtiyatlı şəkildə edəsiniz ki, yumurtanın havası sönməsin, ki, biskvitimiz də daha yaxşı qabarsın, daha gözəl olsun və qabın dibini mən yaxşıca yağladım və biskvitimin xəmirini qaba əlavə edib 200 dərəcəli sobada 15-20 dəqiqə ərzində bişirəcəm. Bu sizdə fərqli də ola bilər. Mən həm ağ, həm qara biskvit hazırlayacağam. Qara biskvitdə eyni ilə ağ biskvitdəki kimi xəmir eyni ilə hazırlanma qaydası budur. Sadəcə bir paket kakao əlavə edirik qara biskvitə. A, daha sonra krem hazırlamağa başlayacağıq. Krem üçün məzə adi zəvarna kreminə istifadə edirəm. 300 qram kərə yağını götürdüm və tamamilə yağ krem halına düşənə qədər onu qarışdırıram. Hardasa məndə 15-20 dəqiqə çəkdi bu. Daha sonra qarışdırdıqdan sonra bir paket vanilini kreminə əlavə edirəm və yenidən qarışdırmağa başlayıram. Çox sadə bir tortdur. Yəni hər kəsin asanlıqla hazırlayacağı bir tortdur, tort reseptidir. Ardından bir ədəd malakonu yavaş-yavaş kremə əlavə edirək, edərək qarışdırıram. Onu da qeyd etdim ki, kremi malakonu kremə birdəfəlik qatmasaz, daha yaxşı olar. Yəni yavaş-yavaş qarışdırsaz daha yaxşı nəticə verər. Bəzən çürümüş kremlərə rast gəlinir, yəni bunun qarşısını alır ən azından. Ə, mən bəzək üçün belə şokoladı bu formada folqa kağıza ə, üzərinə benmari üsulu ilədir, folqa kağızın üzərinə tökdüm və ə, buzdolabına yerləşdirdim. Bu vacib mənim üçün vacib idi, çünki krem tortumu bəzədilməsində mənə lazımdır. A sizə də fikir ola bilər. Onun üçün çəkib göstərdim. Tortumu yığmağa başlayıram. Kremi çəkdim biskvitə. Mən bişmiş qatılaşdırılmış malakodan da istifadə edirəm. Qara rəngi gördüyünüz kimi üzərinə çəkirəm. Siz istərsəniz etməyə də bilərsiniz. Qoz səptim tortumun biskvitlərinin arasına. Krem kremləy bu şəkildə yığıram və ümumi kremlənmiş görüntüsü budur. Mən tortun bəzədilməsini də sizə göstərəcəm. Mən professional deyiləm, sadəcə həvəskaram, amma istədim sizə dedim, bəlkə fikir olar, siz daha yaxşı edə bilərsiniz deyə düşündüm. Əslində mən daha fərqli bir şey düşünmüşdüm, lakin kremim yaxşı alınmadığı üçün mən bunu bəcərə bilmədim. Krem şanteldən istifadə etdim mən üzər üçün. Siz amma edərsəniz, əgər zəvanonu kremlə daha yaxşı alınar deyə düşünürəm. Bu şəkildə tortun bir hissəsinə adi gül, yəni bacardığım qədər qoymağa çalışdım. Daha sonra mən bayaq soyuducuya şokolad əridib qoymuşdum bain-marie üsulu ilə, qeyd etmişdim sizə də. Buzdolabına qoymuşdum. Onu yerləşdirirəm tortun ə bir hissəsinə. Dik şəkildə, yəni çox da dik yox, yarım maili formada yerləşdirirəm tortun üzərinə. Daha sonra istədiyiniz kimi bəzəyə bilərsiniz. Yenə qeyd edirəm, məndə krem yaxşı olmadığı üçün mən istədiyim nəticəni əldə edə bilmədim. Lakin sizə fikir olsun deyə göstərirəm. Yəni siz daha yaxşısını edə bilərsiniz deyə düşünürəm. Bu formada bəzədim tortumu. bir dakika dedim ki seligasız görüntüye göre her birinizden özür istiyorum. Tortum mən o qara krem şantində, ə, yəni ağ krem şantinin içərisinə sadəcə 1 yemək qaşığı ə, kakao qataraq, yəni şokoladlı krem şantin də əldə etmiş oldum və tortumun ümumi son görünüşü bu formada oldu. Hər birinizi məni izlədiyiniz üçün təşəkkür edirəm. İzləməyənlər, kanalıma abunə olmayanlardan kanalıma abunə olmalarını xahiş edirəm. İzlədiyiniz üçün bir daha hər birinizə təşəkkürlər. Hələlik.